Mənim müraciətim Mehriban xanıma, prezidentimiz İlham Əliyevə artıq dərəcə xahiş edirəm ki, bizə bir köməklik eləsinlər. Şikayətçi qeyd edir ki, onun yoldaşı qəza zamanı ciddi xəsarət alıb və hələ də Mingəçevir Mərkəzi Klinik Xəstəxanasında komada yatır. O, dəfələrlə Mingəçevir Xəstəxanasının baş həkiminə yoldaşının Bakıya göndərilməsi, orada müalicə alması üçün müraciət etsə də, onun müraciətinə baxmırlar. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbəri İlham Əliyevə və vitse-prezident Mehriban Əliyevaya səslənir və xahiş edir ki, onun yoldaşının həyatda qalması, düzgün müalicə olunması üçün göstəriş versinlər. Mən Yevlax sakini Nağıyev Rəisə, şaxlı qızı, Yevlax rayonunun Əcəmi kənd sakiniyəm. Nağıyev Azad, Nağı oğlu, aprelin 16-sında asfalt yolunda, Yevlax xaldan yolunda, atın belində maşın vurub. İndiyə qədər də hələ komadadır. 39 gün reanimasiyada yatıb, 7 gündür də çıxardı palataya, qoydular, bir irəliləyiş yoxdur. Mingəçevir şəhər xəstəxanasında yatır. Nağıyev Azad, Nağı oğlu həyat yoldaşım. Çətinliyimiz ondan bağlıdır ki, yoldaşımda bir irəliləyiş yoxdur, ölümlə əlləşir, komadadır. Müalicəsində bir irəliləyiş yoxdur, dəfələrlə həkimlərə də müraciət eləmişik. Bizə bir nə köməklik eləmirlər, nə napravlini verimlər sığortanın əlaqədər ki, bunu bir tərəfə Bakıya çıxardaq. Yəni burada müalicədən razı olmadığı üçün istəyirsiniz. Bəli, istəyirəm ki, yoldaşım Bakıda müalicə alsın. Onu da burada bir bizə köməklik eləyən yoxdur. Könül həkim də qəbuluna çıxmışıq, Eldar həkim də qəbuluna çıxmışıq. Yəni bizə bunlar bir tədbir görmürlər. Naburat bizə boşdu çıxardırlar. Nə deyirlər? Deyirlər ki, yəni bu Bakı, güya Bakıda bunların əlaqədar olan xəstəxanalar bu xəstəni qəbul eləmirlər. Mən də bilmək istəyirəm, bu xəstəni nəyə görə qəbul eləmirlər? Mənim yoldaşım canla əlləşir. Sınıq, çanaqlıqda 3 sınığı var, qavrqa sınığı var, beyin güclü travma alıb, danışı qabiliyyəti yoxdur, görmə qabiliyyəti yoxdur. Heç sınığına, söküyünə heç bir... Bəli, yeməyini çay qaşığından bülyon verirəm, şirin çay verirəm, başqa yemək yemir, onu da ağzını açıb zorla. Çay qaşığı ilə verirəm bu. 50 yaşında kişiyə yanı elə yemək verirəm. Bəs qarşı tərəf... Qarşı tərəfdə yoxdur, gəlib bir köməklik eləmir. Heç vuranı da görməmişik. Deyirlər, qarşı açılıbdır mı? Açılıbdır. Deyirlər, qaşqınıq gəlib getmirlər, qaşqın olanda adamı öldürməlidirlər. İndi sizin müraciətiniz kimədir? Mənim müraciətim Mehriban xanıma, prezidentimiz İlham Əliyevə artıq dərəcə xahiş edirəm ki, bizə bir köməklik eləsinlər. İcbari tibbi sığortanın rəhbəri Zahir Əliyev. Zahir Əliyevə də xahiş edirəm ki, bizə köməklik eləsinlər. Artıq dərəcədə kasıb bir ailəyəm. Çörək qazananın odur, o da qalıb köndələn. İki oğlumuz var, artıq dərəcə xahiş edirəm. Balalarım yetim qalmasın. Yoldaşım da günbəgün dala gedir. Bir irəliləyiş yoxdur, ölümlə əlləşir. İndi burada müalicənin yaxşı olmadığını, amma sırf Bakıya təkmilləşmiş digər xəstəxanalara getməyiniz istəyirsiniz. Bəli, yanda buradan əlaqədar olan xəstəxanalar, yəni nətər deyim, imkan dairəsində. İmkanım yoxdur, kasıb ailəyəm, çörək qazananım odur. 2 dənə oğlan uşağı var, heç hansı işləmir. Balalarım yəni yetim qalmasın, biz artıq tərəcə xahiş edirəm, köməklik eləyin.